mənim övladımın atası evlidir. Mən bunu danmıram və deyirəm. Və buradan yenə də deyirəm ki, o qıraqdan həyatda ən qınanılan, asan bir şey qınamaq, Yox, üzr istəyirəm. Qınamaqdır. Deyirsən ki, mənim uşağımın atası evlidir. Bu yanlış bir hərəkətdir. Yox, yanlış bir hərəkət. Bax, dəfələrlə deyirik, qeyri-rəsmi nikahdan uşaq dünyaya gətirməyin. Bu, hələm bunu etməyin bir tərəfə. Lalə Məmmədov bunu demək istəyir. Çıxıb efirdən deyirsiniz ki, bəli, mən başqasının həyat yoldaşından, başqasıyla rəsmi nikahda olan bir kişidən övlad dünyaya gəlmişəm. Bunu da deyirsiniz. Zar, mən yenə deyirəm, mən efirdə çıxıb ərim demirəm, nə də kimə sacıq vermirəm. Məni bu yaşayışı yaşayıram, heç kim bilə bilməz ki, mən nə yaşayıram və mən nələr çəkmişəm və üzr istəyirəm böyüklərdən, hamiləlik dövründə nə streslər yaşamışam, ona heç kim deyəməz. Kənardan qınamaq çox asandır.